Özleme bala, özleme bala, yampadam sevgili. Onun ərini kimlər və niyə zəhərləyib öldürürlər? O, niyə ruhi əsəb dispanserinə yatırılır? Ömrünün son illərini tənha keçirən mərhum sənətkar jurnalistləri öz qapısından niyə qovur? Onun oğlu niyə səfil həyatı yaşayır? Üzeyir Hacıbəyovun mənəvi övladı, Arşın Malalanın tellisi, kəsmə şikəstənin mahir ifaçısı olan sənətkarın faciəli həyatı. Bu suallara cavab verməzdən əvvəl sizdən bir istəyim var ki, bütün videolardan vaxtında xəbərdar olmaq və bir-birindən maraqlı videolar izləmək üçün videonu bəyənib kanala abunə olasınız. Gözləyirəm. Aha, istəyimi qəbul edənlərə təşəkkür edirəm, geri çevirənlərə də xüsusi salamlar. Üstəlik, dostlarınızı da bu məlumatlarla tanış eləmək üçün videonu sosial şəbəkə hesablarınızda paylaşa bilərsiniz. Keçək suallarımıza. Fatma Mehrəliyeva 1926-cı ildə Qubada doğulur. Hələ 3 yaşı olanda anasını itirən az yaşlı Fatma xalasının himayəsində böyüyür. Orta məktəb illərində gözəl səsi ilə hər kəsi heyrətləndirən Fatma Mehrəliyeva 13 yaşı olanda Bülbülün təklifi ilə Bakıda keçirilən bir festivala göndərilir və burada Qubanın Ağalması mahnısını ifa eləyir. Bu ifası ilə Üzeyir Hacıbəyovun diqqətini çəkir və Üzeyir bəy Fatma Mehrəliyevanı əvvəlcə təhsillə, daha sonra işlə təmin eləyir. Hətta Üzeyir bəy Fatma Mehrəliyevanı mənəvi övladlığına götürür və içəri şəhərdən bir ev alıb Fatma xanıma bağışlayır. Fatma Mehrəliyeva 20 yaşı olanda özündən 20 il böyük olan bir qarmon ifaçısı ilə, Teyyub Dəmirovla evlənir. Bu evlilikdən Qabil adlı bir oğul övladı dünyaya gəlir. Lakin Qabilin sözlərinə görə Teyyub Fatma xanıma ərrik, övladına da atalıq eləmir. Fatma xanım bu evliliyində xoş gün görmür. Bu səbəblə bir müddət sonra cütlük ayrılır. Fatma Mehrəliyeva müharibə illərində cəbhələrdə konsertlər verir, Arşın Malalan filmində oynadığı telli obrazı ilə şöhrətinə şöhrət qatılır, onun ifasında səslənən Azərbaycan maralı, Qubanın Ağalması, Qaragilə mahnıları dildən dilə düşür. Lakin Fatma Mehrəliyevadan danışanda kəsmə şikəstə yada düşür. Mərhum sənətkar kəsmə şikəstəni o qədər bənzərsiz ifa eləyir ki, bugün kəsmə şikəstəni bəzən Fatma şikəstəsi də adlandırırlar. Fatma xanım uğurla irəliləyən sənət yolunun bərabərində şəxsi həyatında da növbəti dəfə yeni bir səhifə açır. 1950-ci illərdə hüquq fakültəsinin tələbəsi olan Ələddin adlı bir gənc Fatma Mehrəliyevaya aşiq olur. Lakin bu münasibətə həm Ələddinin ailəsi, həm də Fatma xanım razı olmur. Ələddinin ailəsi yanında uşağı olan bir qadını özünə gəlin gətirmək istəmir. Fatma xanım isə Ələddinin hüquq sahəsində təhsil aldığını, sənət dünyasına yaxınlaşmağın onun üçün çətin olacağını düşünüb, əvvəlcə bu münasibətdən imtina eləyir. Amma Ələddin öz sevdasından əl çəkmir. 1956-cı ildə Fatma Mehrəliyeva Moskvaya səfərə yollanarkən, Ələddin də ümumi vaqona bilet alıb, Fatma xanımdan xəbərsiz həmin qatarla Moskvaya yollanır. Bu səfər müddətində yaxından tanış olan cütlük Bakıya qayıtdıqdan sonra ailə qururlar. Bu evlilikdən Fatma xanımın Zəqrəmişə adlı bir oğul övladı dünyaya gəlir. Fatma xanım ikinci həyat yoldaşı Ələddin oğlanları Qabil və Zəqrəmişahla Üzeyir bəyin ona bağışladığı içəri şəhərdəki evində ömrünün ən xoşbəxt günlərini yaşayır. Lakin bu xoşbəxtlik çox çəkmir. Oğlu Qabilin sözlərinə görə filarmoniya Fatma Mehrəliyevanın evinə yaxın olduğu üçün sənət adamları tez-tez onun evində toplaşırmış. Bir gün evindəki sənət adamları üçün süfrə açan Fatma xanımın əri Ələddin bu yeməkdən sonra zəhərlənir. O, dərhal xəstəxanaya aparılsa da həyatını xilas eləmək mümkün olmur və Fatma xanımla cəmi 5 illik evliliyinin sonunda erkən yaşda vəfat eləyir. Ələddinə zəhərlənmə diaqnozu qoyulur. Qabil Mehrəliyevin sözlərinə görə evdəki sənət adamlarından Fatma xanımın xoşbəxtliyinə paxıllıq çəkənlər onun ərini zəhərləyib öldürürlər. Ələddini itirəndən sonra Fatma Mehrəliyevanın xoşbəxtliyi də bir dəfəlik itir. Fatma xanım bu sarsıntıdan sonra heç kəsi tanımır. Gözünü yollara dikib Ələddini gözlədiyini deyir. Ona yaxınlaşanları özündən uzaqlaşdırıb əl çəkin məndən. Ələddin gəlib biraz söhbət eləyək, indi çıxıb gedəcək deyir. Bu səbəblə övladları onu ruhi əsəb dispanserinə müalicəyə aparır. Bəzən isə onu dispanserə yatırmalı olurlar. Fatma xanım bu dispanserdə siqaret çəkməyə başlayır və siqaret səbəbi ilə zaman-zaman səsinin zərafətini də itirir.
Oğlanları bir müddət Fatma xanıma baxsalar da, sonradan onlar da evlənib ailə sahibi olurlar və Fatma xanımın ruhi xəstəliyi səbəbi ilə heç bir övladı onunla eyni evdə yaşamır. Buna səbəb olaraq, oğlu Qabil bildirir ki, ruhi xəstə ilə eyni evdə yaşamağın çətinliyini təsəvvür eləyirsiniz, tamamilə tək qalan Fatma Mehrəliyeva ömrünün sonunda heç kəslə ünsiyyət qurmur, qapısına gələnləri qovur, mətbuatı özündən uzaq tutur. Onun evinə çəkilişə gəlmək istəyən televiziya nümayəndələrinin üzünə qapını çırpıb, məni bugünə qədər yada salmamısınızsa, bundan sonra da lazım deyil, deyir. Və böyük sənətkar 2000-ci ilin yanvar ayında içəri şəhərdəki evində vəfat eləyir. 73 yaşında vəfat eləyən mərhum sənətkarın oğlu Qabil də acınacaqlı taleyi yaşayır. Uzun müddət Azərbaycan mətbuatının gündəmində olan Qabil, övladlarının onu evdən qovduğunu deyir. 3 oğul, 1 qız övladı olan Qabil Mehrəliyev uşaqlarına təhsil verib onları işə də düzəldir. Amma övladların heç biri ataya sahib çıxmır və o Bakıda bir vaqonda yaşayır. Fatma xanımın ikinci övladı Zəqrəmşah da 2016-cı ildə vəfat eləyir. Lay lay ay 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 ay